Azərbaycanda ümumxalq matəm günüdür. Dövlət bayraqları yarıya dək endirilib. 10 minlərlə insan, o cümlədən ölkə prezidenti, Milli Məclisin deputatları, xarici diplomatik korpusun nümayəndələri 1990-cı il yanvarın 20-sində şəhid olanların xatirəsini anmaq üçün Şəhidlər Xiyabanını ziyarət edib. 20 yanvar şəhidlərinin xatirəsinə ölkə ərazisində bir dəqiqə ərzində bütün hərəkət dayandırılıb. 30 il əvvəl 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə SSRİ rəhbərliyinin göstərişi ilə Bakıya 35 minlik Sovet ordusu yerdilib. Ordu qüvvələri dinc əhaliyə atəş açıb, 147 nəfər həlak olub, 800-dən çox insan yaralanıb. Faciəyə siyasi qiymət verilsə də, hüquqi qiymət hələ də verilməyib. Ülvi Nağıyev 20 yanvar hadisələri zamanı şəhid olan Zahid Əliyevin qohumudur. O, 20 yanvar hadisələrinə beynəlxalq miqyasda hüquqi qiymət verilməsini istəyir. Təbii ki, beynəlxalq müstəvidə bu araşdırılmalıdır. Tək 20 yanvar hadisəsinin yox, eyni zamanda Xocalı hadisələrinin, digər boş vermiş soyqırımların səbəbkarları tapılmalıdır. Beynəlxalq müstəvidə onlar cəzalandırılmalıdır. Etibar Məmmədov Azərbaycan Xalq Hərəkatının liderlərindən biridir. O, 20 yanvar hadisələrindən sonra həbs edilib. Cənab Məmmədov hesab edir ki, 20 yanvar hadisələrinə hüquqi qiymət sona dək verilməyib. Ancaq 94-cü ildə verilən hüquqi siyasi qiymətdən sonra hüquqi tərəfi başa çatmayıb. Yəni, 90-cı ildə qaldırılan cinayətçi hələ də açılıb. Ona görə də bunu tamam qiymətləndirmə hesab edilmək olmaz. Siz necə hesab edirsiniz? 20 yanvar hadisələrinin tarixi dərsləri nədir? Tarixi dərsləri o ki, həmişə hazır olmaq lazımdır. Azərbaycanın müstəqil dövlət kimi yaşamasında maraqlı olmayan qüvvələr var. Azərbaycan təhdid altındadır və bugünkü gündə də həmən vəziyyət çox gərginləşib. Böyük dövlətlərin, böyük siyasi qüvvələrin Azərbaycanda maraqları toqquşur. Real Partiyasının sədri İlqar Məmmədovun fikrincə, 20 yanvar hadisələrinin siyasi nəticələri Azərbaycanın müstəqilliyinə qovuşmasıdır. Onun fikrincə, ölkədə həm də demokratik cəmiyyət qurulmalıdır. 20 yanvar hadisələrinin siyasi qiymətini Azərbaycan xalqı özünün müstəqilliyini təmin etməklə, müstəqil dövlət qurmaqla artıq vermişdir. Lakin bu kifayət deyil, siyasi qiymətinin tamam olması üçün Azərbaycan həm də demokratik, rifah, halı yüksək olan bir cəmiyyət qurmalıdır və cümhuriyyətinin təməllərini möhkəmlətməlidir. Hal-hazırda sarsılmışdır və 20 yanvar hadisələri bizim üçün həmişə onun örnəyidir ki, xalq nə qədər ki siyasətdən ayrı düşəcək, həmişə müxtəlif kənar qüvvələr bu fürsətdən istifadə edə bilərlər bizim xalqımıza qarşı. Yenə də deyirəm, amma siyasi qiymət müstəqilliyi əldə etməklə biz vermişik bir millət olaraq və amma ardı da gəlməlidir. Hüquqi qiymətinə gəldikdə isə 30 il keçib, 30 il ərzində Azərbaycan hakimiyyətində cəsarət tapılmadı ki, bütün məsuliyyət daşıyan insanların adı çəkilsin bu hadisələrə məsuliyyət daşıyanların. Kərim Kərimov jurnalistdir. O hesab edir ki, 20 yanvar şəhidlərinin arzuları yalnız Azərbaycanın ərazi bütövlüyü bərpa edildikdən sonra həyata keçmiş sayıla bilər. 20 yanvar bizə sübut etdi ki, Azərbaycan xalqı 20 yanvara qədər ki, ötən 100 il ərzində mübarizəsini dayandırmamış və Azərbaycan Respublikasının ərazisini işğal etmək və tabelində saxlamaq istəyən qüvvələr də işdə yatmamışlar. Lakin 20 yanvar şəhidlərinin ideallarının təəssüf ki, tam hamısı həyata keçməyib. Mən Qarabağı nəzərdə tuturam, Azərbaycan Respublikasının hazırda işğal altında olan 20% ərazisini nəzərdə tuturam. 20 yanvar şəhidləri Azərbaycanın ərazi bütövlüyü uğrunda, Azərbaycanın dövlət müstəqilliyi uğrunda şəhid oldular. Azərbaycanın dövlət müstəqilliyi bugün Allaha şükür ki, davam edir və əbədidir, lakin ərazilərimizin 20% hələ də işğal altındadır. Tapdıq Fəradoğlu Bakıdan Amerikanın səsi üçün.